Çox sağ olun. Valla efiri açmış olmasaydım, yox yox deyərdim. Yəni bu musiqi davam olaraq geçsin deyərdim. Çox sağ olun. İnanın ki bu ahəngdarlığa, bu gözəlliyə, bu riqqətə ruhumuz min dəfə yox milyon dəfə əhsən dedi Əhməd Başxanov adına Xalq Şal Alətləri Ansamblı. Bəli, əziz tamaşaçılarımız, hikmətli kəlamlarımızdan birinə söykənərək deyirik ki, bəli çox dinleyin, amma az danışın. Nəticədə atalarımız deyib ki, 3 böyük dəyərə sahib olacaqsınız. Birincisi, çox biləcəksiniz. İkincisi, problemlərin həllin yolunu öyrənəcəksiniz. Üçüncüsü isə nüfus sahibi olacaqsınız. Doğrudan da insan deyir, qazan oddan qızlar. İnsan da xeyirli məsləhəti sözdən, düşüncədən, fikirdən güc alar. Və eyni zamanda da canlı-canlı musiqilərdən, yaxşı söhbətlərdən güc alar. Həyatın istənilən sahələrində, münasibətimizdə, belə deyək də, şələmizi düzgün yıxsaq, elə bilirəm ki, yolumuz da hamar olar, düzgün olar, rəvan olar. Nəysə deyib, hər şeyin xeyirlisi deyib proqramımızı açıq elan edirik. Bir daha xoş gördünüz hər birinizi. Bəli, Əhməd Başxanov adına Xalq Çalı Alətləri Ansamblı hər birinə ayrı-ayrı təşəkkür edirəm. Çox sağ olsun ki, dəvətimizi qəbul ediblər, bugün gəliblər. Şahanə bir ortam var hal-hazırda göz önündə. Amma qonağımıza təqdim edeyim. Qonağımız nə deyir, ustad deyir,
bu dünyada nəyim var, nə istəyirəm mən? Tar, tar və yenə də tar. Doğrudan Azərbaycanda yeganə sənətkardır ki, qoşa simli tarı ilk dəfə o çalıb, o ifa edib. Öz dəstixətti ilə tanınan bir sənətkardır, öz üslubu olan bir sənətkardır, təfəkkürlə hissi qovuşduran, mürəkkəb manevrlər edən, xalq artisti, professor, bizim çox sevdiyimiz dünya şöhrətli tarzən Möhlət Müslümov. Xoş gəlib, səfa gətirib Möhlət müəllim. Gəlin sizi sevgilə stadiyamıza alaq. Xoş gəlmişsiniz, nəhayət ki. Xoş gördük. Xoş gördük sizi. Necəsiniz? Siz nə qədər çox istədiyimi bilirsiniz. Sənətinizə, özünüzə böyük hörmət olduğumu bilirsiniz. Buyurun, əyləşin. Xoş gördük, üstad. Xoş gördük. Dəyərli ansamblın və eyni zamanda Əhməd Bakıxanov adına Xalq Çağlı Alətləri Ansamblın bədii rəhbəri artıq 20 ildən çoxdur, Möhlət müəllim. Bəli, 20 il bu il tamam oldu. Bu il tamam oldu. Həm də elə bu yubiley etmiş olacaq bu veliş münasibəti ilə də. 20 ildə. Ustad, çox şükürlər olsun ki, əl mizrab tutur. Tar sözə baxır. Harada musiqi varsa həyat var deməli. Təbii ki. Bir ilkin. Mən də salamlayayım tamaşaçıları. Bütün bizi izləyiciləri salamlayıram. Bütün dünya Azərbaycanlarını salamlayıram sizin efir vasitəsilə və bu verilişdə mən olmaqdan çox doğrudan da qürur hissi duyuram. İndi demək olar ki, bu illəri yubiley ilidir. Mənim həm özümün yubileyimdir, həm ansamblın 20 ildir ki, artıq bu ansambla rəhbəri edirəm. Çox güzel. Bir növ Səyyara xanıma bugün biz hesabat verəcəyik inşallah. Mən deyəcəkdim, inşallah. Sizin verilişə. İlkin olaraq bir hal-əhval tutaq. Möhlət müəllim, ümumiyyətlə deyir, bu dünya gör-götür dünyasıdır, bir tamaşadır, görə-görə gedirik. Bugün ümumiyyətlə usta sənətkar necə yaşayır? Nəyə görür, nəyə görmür? Şükürlər olsun Allaha. Nəyə körpü salırıq? Yaşayırıq, yaradırıq. Mən etiraf edeyim sizin verilişdə ki, mən hələ bugün başa düşürəm ki, tar nədir, musiqi nədir, muğam nədir. Doğrudan da böyük bir dəryadır bu. Mən də bu dəryanın üzgüsü sayılıram. Amma mən deyə bilmərəm ki, məndən yaxşı üzən yoxdur bu dəryada. Yenə də çalışıram üzüm. Nə qədər gedirsən o dərinliyə, görürsən ki, yox, hələ sən deyirsən, hələ öyrənməlisən. Bir balaca tarixi ekskursiya eləyək. Mənim bildiyim qədərlə bu ansambl 1929-cu ildə Salistlər ansamblı yaranıb. Dahi Üzeyir Hacıbəyli və Müslüm Maqamayevin təşəbbüsü ilə yaradılıb. Əhməd Bakıxanov. 31-ci ildə Salistlər ansamblı 31-ci ildə bu ansambla Xalq Çağlı Alətləri Ansamblı adı verildi. 73-cü ildə isə artıq Əhməd Bakıxanov adı verildi. Yəni Əhməd Bakıxanova da Xalq Çağlı Alətləri Ansamblı dünyasını dəyişdikdən sonra 87-ci ildə siz bu ansambla gəldiniz. Hə, 87-ci ildə gəldiniz, səhv eləmirəm sən. Mən 87-ci ildə. Bax, gəlin, ötən illərlə nisbətən bu ilə baxaq. Nələr dəyişib, nələr, nə kimi yeniliklər var bu ansambla? Bu ansambla vaxtı ki, Üzeyir Hacıbəyevlə Müslüm Maqamayev nəzarətində olan bir ansambla olub. Karifeylər oxuyub burada. Kimlər gəlib, kimlər gedib, hə? Bax, indi yəni kitablarda da yazılar hamısını. Bülbül ilk dəfə müharibədən gəlib birbaşa Əhməd Bakıxanov evinə bu ansamblı oxuyub. Cappar Qaryağda oxuyub bu ansamblına. Görün, nə boyda tariximiz var bizim. Bəzi millətlər var, belə bir ansambl olsa, götürür tarixi saxtalaşdırar, biraz da çoxaldar. Görürsən, 40 il tarixi var o ansamblı, 10 il iləşdirir. Biz niyə deməyək bunu tarixi? Doğrudan da bugün fəxr eləməli bir ansambldır. Əhməd Bakıxanov 73-cü ildə dünyasını dəyişəndən sonra onun adı verildi. Bizim hamımızın müəllimi, ustad Tarzən Həbib Bayramov rəhbəri elədi və sonra 94-cü ildə o dünyasını dəyişəndən sonra məni təyin elədilər bu ansambla. Mən də gəldim, keçmişdə ki, kimlər işləmişdi o yaşlı kişilər, məndən yaşda böyük, atamlar. O illərdən qalan var ansamblın tərkibində? Var, bəli, bu Eyşad Cabarov, Nizami, bunlar üçüncü rəhbərdə işləyirlər. Fəxrəddin elə özü, Fəxrəddin dadaşı. Fəxrəddin, xoş gördük sizi, Respublikamızın xalq artisti, çox sevdiyiniz. Hə, Fəxrəddin mənim, yəni Akif İskəndərli, o elə Həbib Bayramov vaxtında da işləyir. Say etibarilə bu ansambla neçə nəfər daxildir, say etibarilə? Bir dənə qoy, mən deyim, indi bilmirəm, bunu verəcəksiniz, efirə verməyəcəksiniz. Əvvəl bu ansamblda haradasa bir 20 nəfər, 5 tar olub, 4 kamançı olub. Hətta tarların biri olmayan da çəkilişlərdə saxlayırlarmış ki, niyə 5-ci tar gəlməyib, olmalıdır. Qaydada səslənmə, vahid səslənmə biri var bu ansamblda. İndi əfsuslar olsun, bu pavilyonlar balacadır, deyirlər ki, 6 nəfər olsun, 6-7 nəfərlə bu səslənməni
tapmaq olmur, bu əzəməti yaratmaq olmur, bu rəngləri vermək olmur, o dəramətləri vermək olmur. Məsəl üçün, dəstgah yazırıq, dəstgahda xaric yan dəramədi var. Onu mən ifa eləmək üçün bu ansamblla, bu alətlər hamısı olmalıdır orada. Bak, bunlara deyirlər, bas alətlər, baslar, kanonlar, ud, piyano, indi burada piyano yer yoxdur, piyanonu əvəz edir. Balabanlar var burada, görürsün. Ən yaxşı Respublikan balaban çalan Nizam, mənim, Bakcavan, Pərviz, birinci yer tutun müsabiqədə, Eyşad mənimi qeyd elədim. Yəni, bunlardan istifadə eləmək lazım. Var olan yerdə, niyə bir sözdən o 20-lik qorunub saxlanılır. Saxlanılmalıdır. Mənim olsa, mən bu dəqiqə onu 20-lik qorub saxlayaram. Əfsuslar olsun ki, görürsün ki, yerə görə biraz azaldırıq ərdən. Nə qədər azaldırıq? Azaldırıq arada da bir 7-8 nəfər, 10 nəfər, 12 nəfər olur. Düzdür, tapırıq, nəsə eləyirik, amma o dövrdə, o mənim ürəyim istəyəni... Təəssüf. Birazdan biz dəyərli usta sənətkarımızın canlı-canlı ifalarını dinləyəcəyik əsləm şaşlarımız. Amma gəlin ilk öncə tar sevdanızdan danışaq, Mövlət müəllim. Nədən? Tar sevdanızdan, tar sevginizdən. Məli gəl ki, 2 yaşında siz bu tarı sevməyə başladınız. Ananıza oxu-oxu deyirdiniz o vaxtlar, daha sonralar atanız bir tar aldı sizə. Yox, mən 2 yaşım olanda, anam rəhmətli idi ki, bir tavanı gətirirdim, verirdim mənə ki,